Bakıda intihar etdiyi deyilən 162 nömrəli məktəbin 8-ci sinif şagirdi Elina Hacıyevanın valideynləri və yaxınları bugün mətbuat konferansı keçiriblər. Onlar məhkəmənin çıxardığı qərarı düzgün hesab etmirlər və aidiyyatı orqanlardan bu məsələyə baxılmasını istəyirlər. Yəni, ola bilər ki, istintaq gec geçsin. Amma biz bilmək istəyirik, yəni, axırını görmək istəyirik. Bilmək istəyirik, kim bu işdə günahkardır? Niyə? Məsəl üçün, belə deyilir, həkimlərdən, yəni həkimlərə deyilirlər. Çünki Elina Balinitsiyaya düşəndə həkimlər ona baxmıyorlar. Həkimlər hətta onun əynindəki paltarını belə dəyişməmişdir. Onun elə skoru paltarında gəldiyi, skoru paltarında, prostini çəkmişdi üstünə məktəb paltarında. Elə elədim, onu götürüb aparmışam. Yəni həkim əli dəyilməyib uşağa. Onlar yenə də orada işləyirlər. Всем это понятно, что она ее держала 2 часа, и она больше причина ее, то, что Елены нету с нами, это вина директора. Если вовремя она бы донесла ее в больницу, бы, возможно, нет, но, скорее всего, она уже была бы жива. То есть, ну, если даже она бы и инвалидка осталась бы, она бы осталась бы с нами, с родителями была бы. İstintaq barəsində belə deyək də, tam həm də valideynlərin də narazılığı nədən ibarətdir. Şəxsən öz adımızdan deyim ki, biz mühüm olaraq indiyə qədər 4 vəsatət vermişik. Biri o cümlədən də hamı bildi ki, biz belə deyək də, valideynlər istədilər ki, ekspertiza keçirilərində biz hətta öz, belə deyək, tapdıq, xahiş elədik və təqdim elədik özümüzün inandığımız dünya şöhrətli bir ekspert. Yəni, həm də bu adam belə deyək, ekspert fəaliyyətini həyata keçirə biləcək bir şəxsdir. Ona görə biz xahiş elədik ki, yəni o ekspert də iştirak eləsin həmən bu həkim ekspert TİZA keçirilən komissiyanın tərkibində ki, sabah hətta gəlsə ki, belə bir rəy ki, doğrudan da həkim belə deyək də, burada səhlənkarlıq olmuyor. Həqiqətən əllərindən gələnə eləyib və onu haqdır. Onu xilas eləmək mümkün olmuyor. Yəni, ən azından bu valideyn o şəxsə inanırdı və bilirdi ki, bu cür rəy belə deyək də, qərəzsizdir. Amma təəssüflər olsun, bizim bu həmin o şəxsin həmin komissiya cəlb olunması ilə bağlı vəsatətimiz rədd edildi. Halbuki Cinayət Prosessual Məcəlləsinə görə işin həqiqətin araşdırılmasına yönələn vəsatətlər rədd edilə bilməz. İki əsasına rədd edilə bilər, bizim qərar rədd oluna bilərdi. Bir, əgər bu adamın ekspert rəy vermək kimi səlahiyyəti olmasa ki, bu belə deyildir, biz də bilirik kimi təqdim edirik. İki, o şəxsin bu işdə hansısa bir marağı, məsəl üçün qohumdur, əqrabadır, nəsə qərəzlidir. Bu hallar olmadı, amma sadəcə dedilər ki, ehtiyac yoxdur və biz bundan nəzarəti həyata keçirən prokurorluğa şikayət edirik ki, onlar da rədd elədilər. Və ekspert cəlb edilmədi. Digər üç vəsatətimiz, hansından ki, biri də bu işdə adı hallanan Xalidə xanımın, belə deyək də, Sevil xanımla üzləşdirilməsi ki, biz belə deyək, öz müvafiq suallarımızla ona istifadə edərək verə bilək, həm bəzi üzləşməyən məqamları aydınlaşdıraq. İndiyə qədər bizim üç vəsatətə nə rəd, nə mədbul bir cavab verilməyib.